Həyata atılan ilk gündən bəri gedirik bir ömür qatarında biz. Dünyanın ən böyük bu yemiş sirri, dayanacaq bəlli, bizsə xəbərsiz. Günləri aylara, ayları ilə, illəri ömrə qurban veririk. Bəzən özümüz də öz əlimizlə yarıda düşməyə fərman veririk. Kimi doğmaların yanında gedir, kimisi yanı boş, ürəyi dolu. Kimisi qatarı erkən tərk edir, kiminsə hələ uzundur yolu. Gedir öz yolunu eniş yoxuşla, geriyə dönməyə izi də qalmır. İnsan var, anılır hər an alqışla. İnsan var, düşdüsə tozu da qalmır. Nə qədər kədərli olsa da belə, hər kəsin bəxtində dayanacaq var. Bəlkə də, maraqsız olardı elə. Əvvəldən ünvanı desəydi qatar. Bəlkə də maraqsız olardı elə, əvvəldən ünvanı desəydi qatar.